Sevinç xanım, haqlısınız. Əlbəttə ki, Milli Şuranın Azərbaycan Xalq Cəbhəsinin kifayət qədər geniş bir elektoratı var. 2018-ci il seçki ilidir və seçki həmişə bir müəyyən bir şans deməkdir dəyişiklik üçün. Amma Azərbaycanda seçkilər bir institut olaraq ləğv olunub hələlik. Ona görə də ölkədə dəyişiklikləri ancaq seçkilərin qrafikinə uyğunlaşdırmaq lazım deyil. Ölkədə seçki institutunu bərpa eləmək lazımdır. Seçki atmosferi, seçki şəraiti yaratmaq lazımdır. Seçki qanunvericiliyin təkmilləşməsinə nail olmaq lazımdır. Açıq demək lazımdır ki, bugünkü şərtlərlə ölkədə demokratik seçki keçirilə bilməz. Ona görə də şəxsən mənim üçün də, Xalq Cəbhəsi və Milli Şura üçün də bugün mənim yaxud da Milli Şuranın başqa bir təmsilçisinin namizəd olması prioritet məsələ deyil. Ümumiyyətlə seçkidə iştirak edib etməmək də prioritet deyil. Prioritet ölkədə siyasi vəziyyəti dəyişməkdir. Necə dəyişmək? O barədə düşünürük biz. Əgər ölkədə vətəndaş əvvəlcədən biləcəksə ki, bu seçkinin nəticəsi əvvəlcədən bilinir, belə bir prosesdə bizim iştirak etməyimiz nə fayda verə bilər ki? Seçkidirsə, o müəyyən bir gərginliklə keçməlidir. Vətəndaşlar, seçicilər onun nəticəsini əvvəlcədən bilməməlidir. Biz seçkilərin demokratik keçməsi üçün əlimizdən gələni eləyəcəyik. 2018-ci il çox ciddi mübarizə ili olacaq. Həm də ona görə ki, 2018-ci il Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasının 100 illiyi ilidir. Prezident seçkilərinin keçiriləcəyi ildir. Ona görə də biz əlimizdən gələn hər şeyi eləyəcəyik ki, bu il ölkədə demokratik seçki mühitini biz yarada bilək vətəndaşlarımızın səyi ilə, dəstəyi ilə. Və yalnız belə bir şərait olacağı təqdirdə biz böyük məmnuniyyətlə bu seçki prosesində də iştirak eləyəcəyik. Amma bundan əvvəl vurguladığım kimi, seçkinin nəticələri əvvəlcədən bilinəcəksə, heç bir hüquq və azadlıqlar təmin olunmayacaqsa, o zaman əlbəttə ki, biz hesab eləmirik ki, belə bir prosesdə iştirak xalqımıza nəsə qazandıra bilər. Ona görə də qarşıda böyük mübarizə var. İndidən onun nəticələri barədə danışmaq tezdir. Biz azad seçki uğrunda çox ciddi bir mübarizə aparmaq niyyətindəyik.